Tibb üzrə Nobel mükafatı laureatlarının adı açıqlanıb. Nobel Komitəsinin yaydığı məlumata görə 2024-cü ildə tibb üzrə Nobel mükafatını Amerikalı alimlər Viktor Ambros və Gary Rufkan qazanıb. Adı çəkilən alimlər bu mükafata mikroRNT-nin, yəni hüceyrələrin nə etdiyini, nə vaxt meydana gəldiyini idarə etməyə kömək edən kiçik genetik material parçaların kəşfinə görə layiq görülüb. Elm adamları onların necə işlədiyini və manipulyasiya edilməsini daha yaxşı bilərsə, bu xərçəng kimi xəstəliklərin effektiv müalicəsinə səbəb olacaq. Qeyd edək ki, Ambros və Rufkunun inqilabi kəşfi əvvəlcə qurtlar üzərində sınanılıb. Onlar elmin tədqiqat modelləri kimi istifadə olunan iki mutant soxulcan vasitəsilə müəyyən hüceyrə növlərinin necə inkişaf edib etmədiyini öyrənmək üçün araşdırma aparıb. Onların bu kəşfi çox hüceyrəli orqanizmlər və insanlar üçün vacib olduğunu sübut edilib deyə digər mütəxəssislər bu kəşfin əhəmiyyətini izah edib. Nobel mükafatının 3 milyona yaxın məbləği alimlər arasında bölünüb.